Süleyman kardeşimiz minaya düşüb. Bax, sağ kolunu itirib, bir də gözlərini itirib. Bugün mina əleyhinə bir tədbirdə çox təsirli bir çıxış elədi Süleyman. Demək olar ki, burada olan səfirlərdə, beynəlxalq təşkilatların nümayəndələri də, yerli vətəndaş cəmiyyəti nümayəndələri də, hökumət üzvləri də, hamının mən gözünün yaşardığını da gördüm. Mən də çox kövrəldim, çünki Süleyman dedi ki, bir gözü, yəni bax açıq gördüyünüz gözü sadəcə olaraq demək o göz deyil də, yəni sonradan qoyulub. Amma sağ gözündə imkan ola bilər ki, açılsın, müalicəsi gedib, amma dünya işığına həsrətdir. Və dedi ki, mənim üçün günəş çıxmır, mənim üçün ay çıxmır, mənim üçün səhər açılmır, mənim üçün gecə düşmür, mənim üçün sadəcə olaraq rəqəmlər dəyişir. Və çox təsirli danışdı. Doğrudan da görün, yəni Azərbaycanın iki doğulunu mina hansı bir vəziyyətə salıb. Hamı dua eləsin, hamı alqış eləsin. Allahdan yalvaraq ki, qoy bax, Süleymanın sağ gözü açılsın. O bir kəlmə də dedi ki, güzgü bir hadisəsini danışdı ki, evdə deyir, hər dəfə mən divarlara tutub gedirəm, əlimin izi güzgüdə qalır və mən hiss eləyirəm ki, hər dəfə anam onu təmizləyəndə, o güzgünü siləndə hər dəfə ağlayır. Və çox təsirli bir sözlər danışdı da, çünki onun yaşadığını təsəvvür edə bilmərik. Elə deyir Süleyman. Az mən icazə verim, ilk öncə sizə təşəkkürümü bildirim. Öncə icazə verim, özümü təqdim edeyim tanımayan şəxslər üçün. Fövqəladə Hallar Nazirliyi mənsubu, ehtiyatda olan mənim qazi Süleyman Muradov. Ağdam rayonu işğaldan azad edilmiş hissəsində ərazilərin inavarlar təmizlənməsi əməliyyatlarının icrası zamanı piyada əleyhinə mina patlaması nəticəsində sağ qolunun üstə bir hissəsini və hər iki gözündə görmə qabiliyyətini itirmişəm. Razi müəllim qeyd etdi, sol gözüm süni protez gözü, lakin sağ gözüm öz gözü. Amma buna baxmayaraq görmə qabiliyyətini itirib. Hal-hazırda həkimlərin bütün səyi, eyni zamanda dövlət tərəfindən göstərilən birbaşa səylə sağ gözümün üzərindədir. Bəli, bəli. Bax, biz bu duanı edirik və mən də hər kəsə çağırış edirəm. Süleyman qardaşımıza dua edin. Dua edin ki, onun gözü açılsın. Dövlətin qayğısı var, özünün dediyi kimi. Bizim dəlimizdən o gələr ki, Allaha dua edin. Dua edək ki, qoy onu Allah-u Teala gözünü ona bağışlasın. Amin.